Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, 1-ci Vitse Prezident Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli və Xocavənd rayonlarında olublar. Füzuli-Hadrut avtomobil yolunun təməlini qoyan ölkə başçısı bu yolun inşasının azad edilmiş ərazilərin bərpası üçün böyük əhəmiyyət daşıdığını bildirib. Bu birinci layihə deyil, artıq bir neçə yol layihəsi icra edilməkdədir və azad edilmiş torpaqların bərpası başlamışdır. Füzulidən Şuşaya yol çəkilir, Zəfər yolu çəkilir, eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Horadizdən Zəngilana qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq böyük quruculuq işləri başlamışdır. Yenə də azad edilmiş torpaqlarda olarkən, bu dağıntıları görərkən bir də görürük ki, mənfur düşmən bizim bütün yaşayış məntəqələrimizi yerlə yeksən etdi. Bizim tarixi irsimizi silmək istəmişdir. Amma bundan ayrı ola bilmədi. Biz bu torpaqlara qayıtmışıq, qəhrəman xalq kimi, müzəffər dövlət kimi qayıtmışıq, düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Və bugün azad edilmiş torpaqlara keçərkən Qaraxanbəyli kəndindən keçdik. Qaraxanbəyli kəndi müharibənin ilk günündə 27 sentyabrda azad edildi. Məhz buralardan, o istiqamətdən biz öz şərəfli missiyamızı icra etməyə başlamışdıq və düşməni torpaqlarımızdan qovduq. İndi isə quruculuq işlərlə məşğuluq. İndi isə həyatımızın yeni dövrü başlayır. Quruculuq, inkişaf dövrü, torpaqlarımızın bərpası günüdür. Qeyd edək ki, səfər zamanı Prezident İlham Əliyev Hadrutda Azərbaycan bayrağını ucaldıb.